21. yıl Mart'ın 1'i. Hoş gördük, hörmətli izleyiciler, Azad Media izleyiciler, eləcə də dünyada var, Azərbaycanda yaşayan həmvətənlərimiz. Nəzərinizə çatdırım ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində 2021. yıl Mart'ın 1-də Xətay rayonu ərazisində yerləşən idman zallarından birində qətlə yetirilən idmançı Bəxtiyar Nəsibovu qəsdən qətlə yetirən Əli Abbasovun məhkəmə prosesində məhkəmə istintaqı bugün yekunlaşdı. Bugün baş verənlərlə bağlı Bəxtiyar Nəsibovun anasının hüquqlarını müdafiə edən vəkili Elmar Süleymanov məhkəmə prosesində baş verənlər həmçinin bugün məhkəmə istintaqının yekunlaşdırılması ilə bağlı sizə məlumat Elmar Süleymanov verəcək. Elmar bəy, salam. Salam, hoş gördük. Elmar bəy, bugünkü məhkəmə prosesi yekunlaşdı. Öncə vəsatət qaldırıldı, vəsatət təmin edilmədi. Buna münasibət bildirərdiniz? Deməli, bugün, bəli, siz qeyd elədiyiniz kimi uzun sürən məhkəmə araşdırılması, artıq məhkəmə istintaqı başa çatdırıldı. Bu, o anlama gəlir ki, bilməyənlər üçün deyim ki, artıq nə müdafiə tərəfinin, nə də ittiham tərəfinin hər hansısa bir vəsatəti yoxdur və yaxud da araşdırılması üçün tələb elədiyi bir məqamlar yoxdur və artıq belə bir mərhələyə gəldi çıxdı ki, dövlət ittihamçısı öz çıxışını etməlidir. Çıxışın hazırlanmaq üçün dövlət ittihamçısı deməli vaxt istədi və növbəti məhkəmə prosesi 2 həftədən sonra baş tutacaq. Bugünkü məhkəmə prosesində müdafiə tərəfi vəsatət verərək şahidlərin biri barəsində məhkəmə psixoloji, kompleks psixoloji, psixiatrik ekspertizasının keçirilməsini tələb etdi. Lakin, sizcə bu məhkəmənin gedişinə ləngitmək üçün bir vasitə idi? Yox, əslində deyə bilmərəm ki, ləngitmək üçündür. Bu, hər bir halda müdafiə tərəfinin hüququdur və o öz hüququndan istifadə edir. Yəni ki, zərur hesab elədiyi vəsatətləri verir. Lakin nə dövlət ittihamçısı, nə də ki, məhkəmə bu vəsatəti əsaslı hesab eləyərək təmin etmədir. Və mən öz növbəmdə çıxış eləyərək bildirdim ki, deməli, barəsində söhbət gedən şahidin ilkin istintaqda, sonraki deməli iqtidai istintaqda və məhkəmə istintaqında verdiyi ifadələrin demək olar ki, hamısı eynilik təşkil edir. Yalnız bir məqamda orada fərqlilik var və bu məqama aydınlıq gətirən şahidin özü bildirmişdir ki, ona sual verilmişdir ki, bəs bu fərqi nəyə izah edirsiniz? Şahid daha doğrusu bildirmişdir ki, bu xüsusatı məndən iqtidai istintaq zamanı maraqlanmayıblar. Yəni ki, işte şahid o barədə ona sual verilsəydi iqtidai istintaqda, təbii ki, onun verəcəyi cavab da yəqin ki, bu məhkəmə istintaqında və bundan ondan sonraki təkmilə getdikdə, deməli, iqtidai istintaqda verdiyi cavablar üst-üstə düşərdi. Bu baxımdan bunların hamısını üst-üstə qoyaraq bir daha qeyd edelim ki, məhkəmə hesab elədi ki, vəsatət təmin olunmamalıdır. Qısaca belə bilərəm. Məhkəmənin gedişindən nə gözləyirsiniz? Məhkəmə bir dəfə iqtidai istintaqa qaytarıldı və bugün öz istintaq mərhələsini bitirdi. Məhkəmə istintaqının yekunlaşması göstərir ki, tezliklə qatilə, yəni ittiham olunan şəxsə hökm oxunacaq. Sizcə nə qədər cəza gözləyir onu? Düzdür, bu məhkəmənin təbii səlahiyyətində olan təbii, bir, amma hər bir halda hüquqşünas olaraq... Bu sual, hesab edirəm ki, bu sual bizə ünvanlanmamalıdır. Yəni ki, çünki biz bu sualın cavabını nə verə bilmərik, nə də ki, vermə səlahiyyətində deyilik. Yeganə olaraq biz ədalətli hökm gözləyirik və hesab edirik ki, bu məhkəmə tərkibi hökm nədirsə, ədalət nədirsə, o ədalətli hökmü də çıxardacaq. Təşəkkür edirəm. Nəzakət xan, bugünkü məhkəmə prosesində oğlunuz Bəxtiyar Nəsibovu qətlə yetirən Əli Abbasovun məhkəmə istintaqı yekunlaşdı. Bəli, məhkəmə istintaqı yekunlaşdı. Mən möhtərəm hakimdən, sədrdən, ittihamçıdan elə bir qərar gözləyirəm ki, ömürlük cəza gözləyirəm. Əli Abbasova ömürlük cəza gözləyirəm. Əli Abbasov bilə-bilə anlaqlı şəkildə fırıldaq qura-qura gəlmiş və oğlumu arxadan bıçaqla vurmuşdur. Ona görə də mən güman eləyirəm ki, o mən 5 il, 3 il
cəza çəkib çölə çıxmamalıdır. O 5 il, 3 il cəza çəkib çölə çıxsa, yenidən hansısa bir gəncin həyatına son qoyar, yenidən hansısa bir ailənin çırağını söndürər. Ona görə də ona möhtərəm hakimimizdən, möhtərəm sədirdən, prezidentimizdən, Mehriban Əliyevadan, bütün başda duran başçılarımızdan ona ömürlük həbs cəzası tələb edirəm. Xahiş edirəm, ömürlük həbs cəzası verilsin. Bunu tələb edirəm və gözləyirəm. İnanıram ki, verəcəklər. Nəzəkət xan, bu cür hadisələr baş verəndə adətən qarşı tərəf ya məhkəmədə, ya belə üzr istəyirlər. Əli Abbasov sizdən ya məhkəmə prosesində, ya belə üzr istəyibmi? Məndən üzr istəməyib, nə Əli Abbasov, nə Əli Abbasovun hansısa bir valideyni, böyüyü. Onlar onun anası müstəntiq olduğuna görə, onlar özlərinə çox güvənirdilər. Çox güvənirdilər ki, onların sözü keçəcək, biz sadə bir vətəndaş, bizim sözümüz keçməyəcək. Amma çox şükür ki, Azərbaycanda haqq-ədalət var, haqq-ədalət öz yerini tapır. Necə lazımdırsa, qanun çərçivəsində də hökum ittihamlar irəli sürünüb, çox güman, çox ümid eləyirəm də ki, ömürlük həbs cəzası veriləcək Əli Abbasova. Təşəkkür edirəm.